Bu da mənim evim. Belə bir evdə bir bala itirmişəm. 7 yaşında bir oğul, su yoxlamadan. Xahiş edirəm, sizdən köməklik eləyəsiniz mənə. Ağdam rayonu Quzanlı qəsəbəsinin sakinləri, Naibovlar ailəsi çox acınacaqlı durumda yaşayır. Ailədən kanunça verilən məlumatda bildirilir ki, evlərinin şəraitsizliyinə görə yanvar ayının 5-də 7 yaşlı övladlarını itiriblər. Ailə dövlət qurumlarına səslənərək onlara yardım göstərilməsini istəyib. Bax, bu şəraitdə saxlamışam uşaqlarımı. Uşağımın biri öldü. 3 qızım qalıb sizdən artıq dərəcədə. Xahiş edirəm, kömək edin. Heç onu yasın götürməyə yana imkanım çatmır. Mənim yaşadığım ev bax budur. Yoldaşım da xəstədir, özümdə heç yerdə işləmirəm. 6 baş külfət idik, oğlum dünyasını dəyişib, bir dənə də oğlum var idi. 3 qızım, bir yoldaşım, bax bu şəraitdə evdə yaşayırıq. Ağdam rayonu Quzanlı qəsəbəsində yaşayırıq. Naibov Arifin evidir, mən də yoldaşıyam, Naibov İlahə. 4 uşağımız var, heç bir yerdə işləmirik, evimizə 1 manat heç ardan gəlmir, heç ardan maddi dəstəyimiz yoxdur. Yanvarın 5-də bir oğlan uşağı, bax bu şəraitdə saxlayırdım. Yanvarın 5-də ölüb, dünyasını dəyişib, birinci adnası çıxıb hələ. Hələ 40-ı çıxmayıb. Sizdən xahiş edirəm, maddi yardımdan köməkliyi eləyəsiniz.